Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazar. İsrailin şəhərlərində yenidən hava hücumu siqnalları işə salınıb. Axşam saatlarında Tel-Əviv'də və İsrailin ən böyük beynəlxalq hava limanı Ben Gurion'un yaxınlığında yerləşən qonşu Lod şəhərində hava hücumu siqnalları işə düşüb. Orda az xəbər verir ki, bu barədə Tez Jerusalem Post məlumat yayıb. Qəzet qeyd edib ki, İslami Cihad qruplaşması yaraqlılarının cümə günündən etibarən Qəzza zolağından İsrailə atdığı raketlərin ümumi sayı minə yaxınlaşır. İsrailin müdafiə qüvvələri Fələstin anklavında İslami Cihad əleyhinə hərbi əməliyyat keçirir. Xatırladaq ki, bugün yerli vaxtla saat 20:00-da Qəzza zolağında atəşkəsin qüvvəyə minməsi barədə məlumat yayılıb. Qeyd edilir ki, İsrail və Fələstin bugün axşamdan etibarən atəşkəsin bərqərar olmasına dair Misirin təklifini qəbul ediblər. Tərəflər atəşin dayandırılması barədə razılığa gəliblər. Misir Prezidenti Əbdülfəttah Əs-Sisinin xüsusi nümayəndəsi avqustun 6-7-sində Tel-Əviv və Qəzada danışıqlar aparıb. İsrail həmçinin hazırda yanacaq böhranı ilə üzləşmiş Qəzanın blokadasının yumşaldılması təklifi ilə razılaşıb. Ermənistan ordusunun hərbçiləri öldü. Ermənistanın sayılı hərbi hissəsinin müqaviləli hərbi qulluqçusu Sıravi Arşaluz Ovanisyan avqustun 7-sində naməlum şəraitdə ölüb. Bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Nazirlik onun ölümünün səbəbini açıqlamayıb. Hərbçinin ölümü ilə bağlı məhkəmə tibbi ekspertizası təyin edilib. Eyni zamanda bugün saat 15:30-da Şirak rayon sakini 31 yaşlı Azad Göyçə gölündə ölüb. Yerli mətbuatın məlumatına görə o hərbi qulluqçu imiş. Faktla bağlı Ermənistan İstintaq Komitəsinin Hərbi İstintaq İdarəsinin Gegarkünik Qarnizonunun İstintaq Şöbəsində cinayət işi başlanıb. Qeyd edək ki, bu Ermənistan ordusunda son günlər ərzində ikinci müəmmalı hərbçi ölümüdür. Avqustun 4-ünə keçən gecə Ermənistan Müdafiə Nazirliyinin sayılı hərbi hissəsinin 3 aylıq təlim-məşq toplanışının üzvü Sıravi Atom Arutyunyan da naməlum şəraitdə ölüb. Evləri yandıracağıq, çünki içimiz nifrətlə doludur Zabux sakini. Laçın və Zabux kəndində məskunlaşdırılmış ermənilər Xankəndidə deyil, Ermənistanda yaşamaq istəyirlər. Yeni Sabah az nefs amma istinadən xəbər verir ki, onlara evlərini tərk etmək üçün avqustun 25-inə dək vaxt verilib. Evləri yandıracağıq, çünki içimiz nifrətlə doldu. Bizim ordumuz, dövlətimiz məhv edilib. İndi bizə terrorçu kimi baxırlar. Burada qalsaq türklər bizi məhv edəcəklər. O şeirə burada qalıb ölmək istəmirik, kəndə məskunlaşdırılmış erməni sakinlərdən biri belə deyib. Həmçinin separatçı Dağlı Qarabağın ərazi və infrastruktur naziri Haq Xanımyan Laçın və Zabuxu tərk edən ermənilərə evlərini yandırmamaq tapşırığı verib. Qeyd edək ki, Zabux kəndindən ümumilikdə 204 sakin təxliyə olunacaq. Tezliklə Kərkidə, sonra Qazaxın 7 kəndində eyni vəziyyət olacaq Baboyan. Tezliklə Tiqranaşəndə, sonra Tavuşun 7 kəndində eyni vəziyyət olacaq. Yeni Sabah az xəbər verir ki, bu barədə Rodina Partiyasının Şurasının üzvü Arsen Babayan öz Facebook səhifəsində yazıb. O, Zabux və Laçınla bağlı o günləri xatırlamağı və eyni hadisələrin tezliklə Kərkidə daha sonra Qazaxın 7 kəndində təkrarlanacağını bildirib. Agavno və Bertzurla bağlı o günləri xatırlayıb. Tezliklə Tiqranaşəndə daha sonra Tavuşun 7 kəndində eyni vəziyyət olacaq. Artıq 2 ildir ki, dayanmadan bu haqda danışırıq, amma siz biz siyasətdə deyilik. Bunu etməyin deyə o yazıb. Xatırladaq ki, Laçında və Zabuxda məskunlaşan Livandan Suriyadan olan ermənilərə avqustun 25-inə dək evlərini tərk etməli olduqları bildirilib. Bu Putinlə əməkdaşlığın fəsadları barədə Ərdoğana qeyri-rəsmi xəbərdarlıq edilib. Türkiyə Rusiya qazına görə ödənişi rubla etməyə və Rusiyanın Mir ödəniş sistemindən istifadə etməyə razılıq verib. Rusiyadan gələn turistlər üçün çox rahat olacaq, onlar alış-veriş və otellərdə ödəniş edə biləcək qərb ölkələri Türkiyə ilə Rusiya arasında getdikcə dərinləşən iqtisadi əməkdaşlıqdan həyəcan keçirir. NATO üzvü olan Türkiyəyə qeyri-rəsmi kanallarla artıq qərbdən Rusiya ilə iqtisadi yaxınlaşmanın neqativ nəticələri barədə xəbərdarlıq edilib. Moderator az xəbər verir ki, bu barədə Financial Times qəzeti yazıb. Nəşrin mənbələri məlumat verib ki, Avropa İttifaqı Türkiyə-Rusiya əməkdaşlığını diqqətlə izləyir və Türkiyənin Rusiya ilə ticarət üçün platformaya çevrilməsindən narahatlıq keçirir. Qəzetin həm söhbətlərindən biri Ankaranın Rusiya ilə bağlı davranışını çox opportunist adlandırıb və vurğulayıb ki, Qərb liderləri Türkiyə hakimiyyətini bu narahatlıqlara diqqət yetirməyə məcbur etməyə cəhd göstərir. Avropa İttifaqının məmurlarından biri güman edib ki, Qərb şirkətləri bu ölkənin Rusiya ilə sıx əməkdaşlığı davam edəcəyi təqdirdə Türkiyə ilə ticarət əlaqələrini kəsə bilər və ya onları azalda bilər. Eyni zamanda üç mənbə bəyan edib ki, Brüsseldə hələlik Türkiyə üçün potensial nəticələr barədə heç bir rəsmi müzakirələr aparılmayıb.
Qəzetin məlumatına görə Ankaranın ünvanına Kreml rəhbəri Vladimir Putin və Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan Soçidə üzbəüz uzun müddətli görüş keçirdikdən və danışıqların nəticəsi olaraq iki tərəfli ticarətin həcminin artırılmasını və maliyyə əlaqələrini dərinləşdirməyi vəd etdikdən sonra xəbərdarlıq edilib. O cümlədən söhbət Türkiyənin Rusiya qazına görə ödənişi rubl etməyə və Rusiyanın Visa və Mastercard sistemlərinin Rusiya vətəndaşlarının bank kartları ilə işini dayandığına görə bir ödəniş sisteminden istifadə etməyə razılıq verməsindən gedib. Putinlə görüşündən sonra Erdoğan bəyan edib ki, Türkiyənin ən azı 5 bankı Rusiyanın bir ödəniş sisteminə adaptasiya olunması üzərində işləyir. Bu Rusiyalılara Türkiyədə Rusiyanın bank kartları ilə ödəniş etməyə imkan verəcək. Rusiyanın bir ödəniş sistemi də var. Hazırda bizim 5 bankımız bunun üzərində işləməkdə davam edir. Burada da ciddi dəyişikliklər var. Bu Rusiyadan gələn turistlər üçün çox rahat proses olacaq. Onlar alış-veriş və otellərdə ödəniş edə biləcəyi Erdoğan deyib. Bütövlükdə görüş zamanı Putin və Erdoğan nəqliyyat, kənd təsərrüfatı, maliyyə və tikinti sahəsində əməkdaşlığın genişləndirilməsi barədə razılığa gəlib. Qisas əməliyyatı həm də Laçını və Ağdərəni erməni silahlılarından təmizləyəcək. Komandolarımızın qisas əməliyyatı Rusiya sülh müramları tərəfindən çox bəyənilib. Ordumuzun yeni mövqelərdə yerləşməsi və möhkəmlənməsi davam edir. Rusiya sülh məramlı kontingentinin nəzarətində olan ərazilərdə yerləşən erməni silahlılarının Azərbaycan ordusunun mövqelərinə atəş açması qisas əməliyyatının keçirilməsi ilə nəticələndi. Ermənistan tərəfi bu əməliyyatı Moskva və Ankaranın iştirakı ilə Bakının xeyrinə planlaşdırılmış əməliyyat kimi təqdim etməyə çalışsa da bu alınmadı. Səbəb səbir idi. Ortada imzalanan və Ermənistanın əməl etmədiyi birgə bəyanat mövcuddur. Bu bəyanatın yerinə yetirilməsinin məcbur olduğunu Rusiya və Ermənistan yaxşı dərk edirdi. Özünü olduğundan böyük görənsə Xankəndində ruslara arxayın olaraq rahat oturan separatçı qurumun rəhbərləri idi. Hərbi siyasi konjunkturadan uzaq olanlara belə yaxşı məlum idi ki, Azərbaycan prezidenti Əliyev vətən müharibəsinə qədər bəyanat səsləndirmək və ya açıqlama vermək həvəskarı olmayıb. Amma müharibə və ondan sonrakı dövrdə bəyanatların sayı da artıb sərtliyi də. Hazırda Əliyevin rəqibləri və ya Ermənistanın siyasi hərbi dairələri belə onun səsləndirdiyi Qarabağ Azərbaycandır və indi tipli bəyanatlarını diqqətli yanaşmağa məcburdular. Lakin separatçı rejimin son 2 ildə baş verənlərdən nəticə çıxarmaması, Azərbaycan ərazisindən Azərbaycan əskərinə atəş açmasına şərait yaratması, növbəti dəfə havadan domuq qılıncı kimi asılı qalan dəmir yumruğun enməsi ilə nəticələndi. Düşmənin təsdiqlənən itkiləri barədə heç nə demirəm. Bu artıq hamıya məlumdur. Qisas əməliyyatından dərhal sonra Sarıbaba və Qırxqız dağının, həmçinin onların ətrafındakı yüksəkliklərdəki mövqelərin, 3 gün sonra isə Buxtuz dağının və onun ətrafındakı yüksəkliklərdəki mövqelərin ordumuz tərəfindən azad edilməsi məlum oldu. Ordumuzun növbəti uğurunun nəticələri bununla bitmədi. Ermənistan Qarabağdakı hərbi birləşmələrini çıxarmağa başladı. Separatçı rejim əhalini Zabuqdan, Laçından və dəhlizdən çıxması üçün 3 həftə vaxt verdi. Kəlbəcər və Laçın istiqamətində əldə edilən mövqelər möhkəmləndirilməyə başladı. Yeni mövqelərə yol çəkilişinə başlandı. Təminat və təchizat məsələsi həll edildi. Atəş və müdafiə sistemi quruldu. Şəxsi heyətin xidməti üçün şəraitin yaradılmasına başlandı. Sarıbaba və Qırxqız dağı ordumuzun Laçın rayonuna, dəhlizə və onun yaxın ətrafına atəş və vizual nəzarət imkanlarımızı artırır. Buzluq dağı və ətrafındakı yüksəkliklərin ordumuzun nəzarətində olması isə Ağdaban, Suqovuşan, Sərsəng, Suanbarı və Vəng istiqamətində atəş və müşahidə imkanlarımızı kifayət qədər genişləndirir.